Xocavənd rayonunun Hadrut qəsəbəsinin işğaldan azad edilməsindən biri olur. Azərbaycan ordusu sentyabr ayının 27-sində başlatdığı əks hücum əməliyyatı nəticəsində Hadrut qəsəbəsi oktyabrın 9-unda erməni işğalçılarından azad edilib. Hadrut qəsəbəsinin və daha 8 yaşayış məntəqəsinin işğaldan azad edildiyini Azərbaycan Respublikasının Prezidenti Ali Başkomandan 2020-ci ilin oktyabrın 9-unda xalqa müraciətlə elan edib. Dövlət başçısı aparılan uğurlu əməliyyatla Cəbrayıl rayonunun Qışlaq, Qaracalı, Əfəndilər, Süleymanlı, Füzuli rayonunun Yuxarı Yüzgək, Görazarlı, Tərtər rayonunun Çaylı, Xocavənd rayonunun Sor kəndlərinin və Hadrut qəsəbəsinin işğaldan azad edildiyini bildirib. Hadrutun azad edilməsi 44 günlük müharibənin əsas dönüş nöqtəsinə hesab olunur. Hadrut əməliyyatı nəticəsində Ermənistan ordusu xeyli canlı qüvvəsi və texnikası məhv edilib. Hadrut qəsəbəsinin işğaldan azad edilməsi Ermənistan ordusunun ağır məğlubiyyəti olmaqla yanaşı, psixoloji baxımdan da ermənilərə böyük zərb oldu. İşğalçı bu məğlubiyyətdən özünə gələ bilmədi və Azərbaycan ordusunun isə Şuşaya yol açıldı.